Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 3-cü Dünya Müharibəsi baş verərsə, qalib olmayacaq. O cümlədən Amerika Birləşmiş Ştatlarının simasında da qalib olmayacaq. Bunu hərbi jurnalistlərə söhbətində Rusiya Prezidenti Vladimir Putin deyib. Birləşmiş Ştatlar Ukraynada münaqişənin kəskinləşməsindən qorxmadığını iddia edir. Lakin oradakı sağlam düşüncəli insanlar işi 3-cü Dünya Müharibəsinə aparmaq istəmirlər, deyə Putin əlavə edib.